الصلاة والسلام على أشرف الأنبياء والمرسلين سيدنا محمد وعلى آله وصحبه أجمعين. أما بعد، artık Ramazan ayının güneşi saralıb və qüruba yaxınlaşıb, yalnız axır üçdə biri qalıb. فَمَاذَا أَحْسَنْتَ أَنْ قَدَّمْتَ فِيمَا مَضَى مِنْهُ وَهَلْ أَحْسَنْتَ فِيهِ أَوْ أَسَأْتَ. Görəsən, keçən günlərdə nə təqdim eləmsən? Yaxşı işlər görmüsən yoxsa pis? فَيَا أَيُّهَا الْمُحْسِنُ الْمُجَاهِدُ فِيهِ هَلْ تُحِسُّ الْآنَ بِتَعَبِ مَا بَذَلْتَهُ مِنَ الطَّاعَةِ. Yəni, ey yaxşı işlər görərək yaxşı işlərdə çalışan kimsə, sən sərf elədiyin yorğunluğu, itaətin yorğunluğunu indi hiss edirsən? Yəni, insan nə qədər yorulsa da artıq indi o yorğunluğu hiss eləmir, lakin o böyük savab olaraq onda qalır. Və ya eyyuhəl müfərridul kəsulul münğamisu fi şəhəvat. Və həmçinin ey tənbəl və şəhvətlərə batan kimsə, və sən indi o tənbəlliyin rahatlığını hiss edirsən mi? Və həl bəqiyə lətə ta'mu şəhvəti ilə həli zəhvə. İndi o dünənki şəhvətin tamı, dadı qalıb mı? تَفْنَ اللَّذَّاتُ مِمَّنْ نَالَ صَفَّتَهَا مِنَ الْحَرَامِ وَيَبْقَ الْإِثْمُ وَالْعَارُ. Yəni, insanın işlədiyi ləzzətlərin hamısı gedir haramlardan, yalnız qalan isə günah və ar olur. تَبْقَ عَوَاقِبُ سُوءٍ فِي مَغَبَّتِهَا. Və o əməllərin pis aqibəti qalır. لَا خَيْرَ فِي لَذَّةِ مِنْ بَعْدِهَا النَّارُ. Və o ləzzət ki, ondan sonra od olacaqsa, od varsa, onda nə xeyir ola bilər? فَلْتَسْتَدْرِكْ مَا مَضَى بِمَا تَبْقَى. Yəni, keçən günlərdə verdiyin səhv, yol verdiyin o səhlənkarlığı qalan günlərdə düzəltməyə çalış. وَمَا تَبْقَى مِنْ لَيَالِ أَفْضَلْ مِمَّا مَضَى. Bu yerdə qalan gecələr ötən gecələrdən daha əfsəldir. Və buna görə Peyğəmbər s.ə.v اِذَا دَخَلَ الْعَشْرُ شَدَّ مِئْزَرَهُ وَأَحْيَا لَيْلَهُ وَأَيْقَضَ أَهْلَهُ. Axır 10 gün daxil olduğu zaman Peyğəmbər s.ə.v izarını möhkəm bağlayar, gecəni ihya edərdi, yəni gecələr yatmazdı, ibadətdə keçirər və ailəsində oyadardı. Muttafaqun aleyh, hədis Buxari üstündə keçir. Səhih Müslimdə isə kənə yəştəhidu fil əşr əvaxir mə lə yəştəhidu fi qeyrihi. Peyğəmbər s.ə.v başqa günlərdə çalışmadığını axır 10 günlərdə çalışardı. Və hədə yədül alə əhəmiyyəti və fəddi hədil əşr min vücuhin əhəduhə. Yəni, bu da axır 10 günün daha mühüm və fəzilətli olmasını bildirir. Birinci, Peyğəmbər s.ə.v-in izarını möhkəm bağlaması. Və hədə qilə innəhu kinayət anil cid. Və alimlər buyurur ki, izarın möhkəm bağlanması, yəni ciddi şəkildə ibadət etməsinə və çirmələnərək ibadətə qatlaşmasını bildirir. Başqa bir görüşə görə, yəni qadınları tərk edərək ibadətə ayrılmasını bildirir, yəni qadınlara yaxınlaşmamasını. وَثَانِهَا أَنَّهُ صَلَى سَلَّمْ يُحْيِي فِيهَا اللَّيْلِ بِذِكْرِ وَالصَّلَاةِ وَقِرَاءَةِ الْقُرْآنِ وَسَائِرِ الْقُرُبَاتِ. Və həmçinin bu 10 gecənin mühümlüyünə dəlalət edən şeylərdən də biri odur ki, o gecələri Peyğəmbər s.ə.v zikirlə, namazla, Quran oxumaqla və başqa Allaha yaxınlaşdıran əməllərlə ihya edərdi. İhya edərdi, yəni ayıq qalardı. Və təlifuhə ənəhu yuqidu əhləhum. Üçüncü isə Peyğəmbər s.ə.v-in ailəsini də oyatması namaz üçün və zikr etmək üçün. Hirsən alə ixtinam hədil əvqatil əlfadilə. Yəni bu fəzilətli vaxtlardan istifadə etməyə hərisliyinə görə. Peyğəmbər s.ə.v həris idi ki, hətta ailəsi də o qiymətli vaxtdan istifadə etsin. Və rabiuhu ənəhu kənə iştəyidu fihə bil ibadə.
وَالطَّاعَ أَكْثَرْ مِمَّا يَشْتَوِ فِيهَا سِوَا فِي مَا سِوَاهَ مِنْ لَيَالِ الشَّهْرِ. Və həmçinin dördüncü onun mühümlüyə dəlat edən şeylərdən başqa günlərdə, başqa gecələrdə etmədiyi ibadətləri Peyğəmbər s.ə.v. axır 10 gecədə edərdi. وَعَلَيْهِ فَاغْتَنِمْ بَقِيَّةَ شَهْرِكَ فِي مَا يُقَرِّبُكَ إِلَى رَبِّكَ. Və buna əsasında bu ayın yerdə qalan günlərini Rəbbinə yaxınlaşdıran əməllərlə keçir, istifadə et. وَبِالتَّزَوُّدِ لِآخِرَتِكَ وَآخِرَتِنْ üçün azı götür. مِنْ خِلَالِ قِيَامِكَ بِمَا يَلِي və aşağıdakıları etməklə. Birincisi, الْحِرْسُ عَلَى اِحْيَا هَذِي لَيَالِ فَاضِلَ بِالصَّلَاةِ. Həmin fəzilətli gecələri namazla, zikirlə, qiraətlə və başqa itaətlərlə ihya etməyə həris ol. وَإِيقَاضِ الْأَهْلِ لِيَقُومُ بِذَلِكَ كَمَا كَانَ صَلَى اللَّهُ عَلَيْهِ وَسَلَّمْ يَفْعَلْ. Və həmçinin ailəni də oyaq, ailən də o gecələri qiyamda keçirsin, ibadətdə keçirsin. Necə ki, Səvri Rahimallah deyir ki, أَحَبُّ إِلَيَّ إِذَا دَخَلَ الْعَشْرُ الْأَوَاخِرُ أَنْ يُتَهَجَّدْ بِاللَّيْلِ وَيُشْتَهَرْ فِيهِ وَيُنْهَضْ أَهْلُهُ وَوَلَدُهُ إِلَى الصَّلَاةِ إِنْ أَطَاقُ ذَلِكَ. Mənim üçün daha sevimlidir axır 10 günlərdə, 10 gecələrdə təhəccüdə qalxmaq və çalışmaq və ailənin də və uşaqların da oyadılması, hətta uşaqların belə oyadılması namaz üçün, əgər onların buna taqəti varsa, bacarırlarsa. وَلْيَحْرِسْ عَلَى أَنْ يُصَلِّيَ الْقِيَامَ مَعَ الْإِمَامِ حَتَّى يَنْصَرِفْ. Və həmçinin insan həmin gecələrdə daha həris olmalıdır təravih namazlarını imamla bərabər qılmağa, hətta gecənin ibadətini əldə etməsi üçün. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur: إِنَّهُ مَنْ صَلَّى مَعَ الْإِمَامِ حَتَّى يَنْصَرِفْ كُتِبَ لَهُ قِيَامُ لَيْلَةٍ. Əgər bir kimsə imam qurtarana qədər imamla bərabər namaz qılarsa, ona gecənin ibadəti yazılır. Yəni, gecə səhərə qədər ibadət etmiş sahib yazılır. Və həmçinin iştəyib bir təhəllə ilə qədir gecəsini əldə etmək üçün çalış və bu 10 gecədə. Və Allah Teala buyurur: Leylətul Qadr xeyrun min əlfi şəhr. Qədir gecəsi 1000 aydan daha xeyirlidir. Yəni 83 il 4 aydır. 83 il 4 ay. Qala nəhayə əl-əməl fiyə xeyrun min əl-əməl fiyə əlfi şəhr. Yəni o gecədə əməl etmək 1000 ayda əməl etməkdən, hansı ki o aylarda Qədir gecəsi yoxdur, 1000 aydan daha xeyirlidir. Və həmçin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Mən qamə leylətəl qadri imanən və ihtisabən gufirə lehu mə təqaddəm min zənbi." Kim Qədir gecəsini inanaraq və savabını Allahdan umaraq qiyamda keçirərsə, ibadətdə keçirərsə, onun keçmiş günahları bağışlanar. İmanən, yəni inanaraq, yəni Allaha və onun Allah Taala'nın tərtib etdiyi savaba, qiyamın savabına inanaraq, iman gətirərək, təsdiq edərək və ihtisabən savabı, mükafatı umaraq, mükafatını gözləyərək. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Təharrav leylətəl qadri fil əşril əvaxir min Ramazan." Qədir gecəsini Ramazanın axır 10 gecələrində axtarın. Və həmçinin tək gecələrində axtarmağa buyuraraq: "Təharrav leylətəl qadri fil vitri minəl əşr əvaxir min Ramazan." Qədir gecəsini Ramazanın axır tək gecələrində axtarın. "Və hədi leylə təxtəsu bi leylə müəyyənə." Yəni bu gecə müəyyən bir gecə deyil. "Fi cəmil əvam bəl təntəqülü fil leyəli təbəən li məşiyyətilləhi və hikməti." Yəni hər il eyni gecəyə düşmür, Allahın məşiyyəti ilə dəyişir. İbn Həcər rəhiməllah deyir ki: "Və ərcəh və kulluhə ənnəhə fi vitr minəl əşr əxir." Daha yaxın olan odur ki, axır 10 gecənin tək gecələrindədir. "Və ənnəhə təntəqilu." Yəni o gecələr dəyişir. Yəni hər il eyni gecədə olmaya bilər. Qalə ulamə el-hikməti fi ixfa leylətil qadr li yahsul el-ijtihad fi iltimasiha. Və alimlər də buyurur ki, o gecənin gizlədilməsindən hikmət nədir? Onu axtarmaqda insanlar daha çox çalışsınlar deyə. Bi xilaf məlləu uyyinət ləhə leylət ləqtəsər aleyhə. Əgər o təyin olunsaydı, insanlar yalnız o gecəni çalışardılar. Ona görə hikmət də odur ki, insanlar axır 10 gecələrin hamısında çalışsınlar deyə.
وعليه تجتهد في قيام هذه العشر جميعا وكثرة الأعمال الصالحة فيها وستظفر بها يقينا بإذن الله عز وجل. Və buna görə də sən axır 10 gecələrdə çalış, çoxlu salih əməllər etməklə və yəqin olaraq Allahın izni ilə sən onu əldə edəcəksən. وَالْأَجْرُ مُرَتَّبُ عَلَى قِيَامِهَا يَحَاصٌ لِمَنْ عَلِمَ بِهَا وَمَنْ لَمْ يَعْلَمْ. Və o mükafat ki, o qiyamı Qədir gecəsində tərtib olunub, o gecəni bilənə də və bilməyənə də aiddir. Yəni, bilən də, yəni o gecədə olduğunu və yaxud da bilməyibsə və gecəni ibadətlə keçiribsə, ona da aiddir, o da əldə edir o savabı. لِأَنَّ النَّبِيَّ sallallahu aleyhi ve sellem لَمْ يَشْتَرَطِ الْعِلْمَ بِهَا فِي حُصُولِ هَذَا الْأَجْرِ وَفَيْغَمْبَرِ sallallahu aleyhi ve sellem yəni o mükafatın əldə olunması üçün gecənin bilinməsini şərt qoymuyor və buna görə də əgər bir kimsə gecəni ibadətdə keçirərsə, hətta bilməsə belə həmən gecə Qədir gecəsidir, yenə o savabı əldə edir və buna görə də yəni o gecələri boş keçirməmək, ibadətdə keçirmək, Quran, namaz, zikir və başqa Allaha yaxınlaşdıran ibadətlər. Bunlar kifayətlənir. Allah xeyir, şəhələməsin.